İsrail'in əsas müttəfiqi ABŞ-nin mövqeyi də hadisələrin gedişatında önəmlidir. Bu barədə Vaşinqtondan bizlə birbaşa bağlantıda olan xüsusi müxbirimiz Nemət Tahiroğlu bizə danışacaq. Nemət, hər vaxtınız xeyir olsun. Rəsmi Vaşinqton hansı addımlar atmağı planlaşdırır, Nemət? Salam Mümtaz. Bəli, məlumdur ki, İsrailin dünyada ən böyük müttəfiqi və dəstəkçisi ABŞ-də təsadüfü deyir ki, Həmasın İsrail hücumunun iş qınayan ölkələrdən biri məhz Amerika Birləşmiş Ştatları oldu. Prezident Joe Biden Birləşmiş Ştatların İsrailə dəstəyini ifadə etdi. Həmasın hücumu deyərdim ki, qütübləşmiş Amerika siyasətçiləri arasında nadir həmrəylik tonu yaradıbdır. Həm respublikaçılar, həm də demokratlar İsrailə dəstək ifadə edirlər. Senatda demokrat çoxluğun rəhbəri Schumer və respublikaçı azlığın başçısı McConnelli Birləşmiş Ştatları və sivil dünyanı İsrailə həmrəylik nümayiş etdirməyə çağırdı. Dövlət katibi Blinken də İsrail hücuma məruz qalıb başlıqlı yazılı açıqlamasında Həmasın İsrailə qarşı hücumlarını pislədi və İsrailin özünü müdafiə hüququnu dəstəklərinə bildirdilər və təbii ki, bu dəstək bəyanatları sadəcə sözdə qalmadı. İsrailə ilkin olaraq 4,5 milyard dollarlıq təcili yardım paketi ayrıldı. Bununla yanaşı Pentagon ən yeni təyyarə daşıyan gəmisini bazar günü, yəni dünən Yaxın Şərqin problemli sularına göndərdi. ABŞ Müdafiə Naziri verdiyi açıqlamada Fort Strike qrupun Kreiser'in Aralıq dənizinin şərqinə göndərildiyini açıqladı. Bundan əlavə bölgədəki F-35, F-15, F-16 və A-10 döyüş təyyarələrinin eskadrilyalarda gücləndirilibdir. Qeyd edilir ki, qırıcıların göndərilməsində məqsəd İsrail sərhədlərindən kənarda hərbi əməliyyatların artmasının qarşısını almaqdır. Pentagon həmçinin dünəndən etibarən İsrail müdafiə qüvvələrinə avadanlıq və silah sursat göndərməyə başlayıbdır. Onda bildirilir ki, Ford tərdəşən gəmisi iş döyüş yerləşməsindədir gəmidə və onunla əlaqəli gəmilərdə 6000-ə yaxın dənizçi var. Bu arada ekspertlər bildirirlər ki, 2007-ci ildə Həmas Qəzzayı nəzarəti ələ keçirdikdən sonra onun İsraillə münaqişələri həmişə oxşar şəkildə bitibdir. İnsan itkisi və tərəfləri atəşkəsə razı salmalar. Hər zaman kimi Həmas mesajını vermək istəyir ki, Fələstinlərin təkcə Qəzzada deyil, Yordaniya çayının qərb sahilində və Qüdüsdə də yeganə təmsilçisi onlardır. İsrail isə qarşı tərəfə İsrailə hücumun daha çox zərər gətirəcəyini qəbul etdirməyi hədəfləyirlər. Mümtaz, bizdən çatacaqlarımız bu qədər. Söz təkrar sizdədir. Təşəkkür edirik, Nemət, ətraflı məlumat üçün.